İnsan özü ilə kobud davrananla yaxın olmaq istəmir, ondan uzaq durmaq istəyir. Niyə? O iynələri istəmir hər dəfə datsın. Bir dəfə yaxınlaşır, görür ki, bunu acıldıyır, aşağılayır, lağ eləyir, istəsa eləyir. 1, 2, kobuddur. Xətası insan var, hər kəs xətalıdır, amma sən onu kobudduysan, baxırsan ki, sənin qarşında insan yox, ey, bu mən nə desəm də bu qəbul eləyər də bu. Biraz kobud davranırsan, görürsən ki, <laughs> dünya dağıldı. İncidi, küstü. Az qala düşmən kəsilir səndən. Bu nədir? Bu insanların nəfsidir. Daha Allah Azza vəcəllə buyurur. Hətta peyğəmbər belə, peyğəmbərə belə deyək ki, əgər səndən kobud davransaydın, ətrafından dağılıb gedərdilər. Bu söhbət ondan getmir ki, sən ikiüzlü kədiyəsən, riyakarlıq eləsən, xeyr. Yəni insanlarla gözəl əxlaqla davran. Sən ondan kobud davranasan, onda səndən kobud davranacaq. Sən ondan kobud davranasan O çovut davranana bilməyisitsə səndən. Deyək ki, sən ondan elə bir məqamdasan ki, müdürsən, vəzifəli bir şəxsənsən. Sənnə təki eynisini elə bilməyəcək. Ən azından uzaqlaşar səndən. Dəst də bu mən mənə lazım deyilmı? Gedim elə yerdə durum ki, buna, elə aralıqda durum ki, mənə bu bir də bu sözü deyə bilməsin. Ona görə qardaşlar, bu məsələ nədir? Çox önəmli məsələdir. Və yaxşı, gözəl əxlaq deyir. Ən gözəl əxlaqa, gözəl əxlaqla davranmağımıza ən layiqli insanlar kimlərdir? Birincisi öz evimizin içi. Anamız, atamız, bacı, qardaş, sənin həyat yoldaşın, öz uşaqların, bunlar sənin ailən. Bunlarla gözəl əxlaqla davranmalısan. Bunlarla yumuşaq davranmalısan. Xətirlərinə dəyməməlisən, incitməməlisən, çünki ən çox səni sevən elə onlardır. Ən çox səni sevən onlardır, başqası mümkün deyil. Kimsə desə də onlar qədər səni sevən yoxdur. Bir bir uşağı anası qədər kim çox sevə bilər ki? Nə qədər böyürsən böyük, sən onun gözündə nə sənsən? Uşaqsa, övladısan, düzdür? Yox, səni həmişə uşağı kimi sevir. Bəli, uşağı kimi səhv də görsə danlaya da bilər. Sən onun gözündəmiş uşaqsən, nə qədər böyürsən böyük. Ona görə nədi gözəl bir şəkildə qarşılamalsan, gözəl bir şəkildə müəmmilə etməlisən. Sonra yaxın qonşular, qohumlar, din qardaşları, uğrabə, qəriblərdir. Təsəllüm minyanlarla, millətlərlə insan var. Əbir ovucunların içərisində tövfiq-i təhlimi Səlmân var, düzdür? Həsan onları sevməlisən, onlarla gözəl əxlaqla davranmalısan. Özüncünü sevdiyi və onlar üçün sevməlisən. Ocaqlaqdan dilərəm ki, bizləri bu gözəl əxlaqların hamısını yiyələnməyə bizlərə nəsib eləsin, qardaşlar.